Herkese salam, Triginta Septim kanalına bakırsınız. Ekranda gördüğünüz amık bizim yarattığımız karakterdi. Onun da adı Triginta Septim'di. Biz ise Hogwarts'da geseye devam edirik. Devam edememişten evvel hatırladık ki oyun seriyasının sponsoru Multistore.az, PlayStation, Steam oyunları, Discord'da Nitro, Spotify hesabı, sistemdeki aboneliği ve daha neler alabileceğiniz online mağazadır. Yani bir çox online xidmətlər satır. Mağaza hakkında məlumatı videonun təsvir hissəsində tapa bilərsiniz. Biz isə gedək. Dəmin bir dənə yadıma salmağa çalışım idarənin, olsun bir gün keçib üstünün yücə yadımdan çıxıb hər şey. L2. Hə, bu şak şuk şuk edirdi. Dayan. Bu Revelio eləyirdi. Gizlilərə tapırdı. Bu solla heç nə eləmirdim. Protego'du. Bası saxlayanda qaytarırdı. Qusmaq mənasında yox təbii ki. Neyse gedək. Hogwarts'ta ilk günümüzdür. Oyanmışıq, heç kim yoxdur. Gedək. Gedək görə bizi hara aparır maceralar. Revelio. Baxım görüm bəlkə ətrafda nəsə var. O da yox imiş. Deməli bu oyunda səviyyə sistemi var. Yəni müəyyən kontentə çatmağımız üçün gerek səviyyəmiz qalxsın və tüklərim biz oldu. Siz niyə PlayStation 2-də o vaxtı Harry Potter oynuyordum. Başa düşürsüz PlayStation 2-də. Və bu yer, ayda, bu pilləkən mən çox mazq eləyirdi. L3. Düz mü gedirim vabşey? Heç mən... bura aradı. Çoblə. Qayıtdım, yeni yeri gəldim. Mənə xəritə göstərir əslində hara getməliyim. Yuxarı çıxmalıyam. Bunu çox qəşəng eləyiblər. Məncə də ümumi otaq hansıdır bilmirəm. Burada bunlar tərpənməlidir əslində bu amıqlar. Bunlar var ha. Bunlar tərpənmir nəsə, tərpənmir. O vaxt amma elə bil PlayStation 2-də tərpənirdilər. Nəsə eləyirdin tərpənirdilər. Xəritəyə fikir verin minimapdə. Aşağı və ya baxın eyni mərtəbədə olduğunu eyni mərtəbədə olmadığını göstərir. Görürsüz get-gedə tünləşir. Düymələr, toçqalar, istiqamət toçqaları. O çox qəşəng bir şeydir. Mag sən gözünə girsin. O mən bunu nəzərdə tuturdum. Bax. Magla bizim müzakirəmiz olmuşdu ki, o alt üst səviyyə söhbətində necə daha yaxşı olar xəritə eləmək. O deyirdi ki, 3D xəritə olsa yaxşı olar. Mən deyirdim ki, baba bu fason bir şey olsa, toçqalar get-gedə bulanıqlaşsın ya göstərsin ki, eyni mərtəbədə deyil. Və bunu çox qəşəng eləyiblər burada. Mənim çox xoşuma gəldi. Level 1 açarı. Nəyisə aça bilmirik. Bizim hələ ki yumuşaq tötəşmiş satmır onun üçün. Niyə yumuşaq? Çünki təzə başlamışıq dərsə. Salam mələk. Sizi öldürmək olmur. Heyf. Bu nədir? Yandıra bilmirəm bunu. Niyə yandıra bilmirəm? Bəlkə yandıra bilmirəm. Bu incendio olmalıdır burada. Hə, incendio yoxdur məndə amma. Mən incendionu bilirəm. Alov. 5 illik təzə 5-ci kurs. Salam mələk. Revelio, kim var kim yox burada? Qeyrətli uşaq axtar. Revelio ilə heyf ki tapa bilməyəcəm. Dəxlisi yoxdur əslində. Qeyrət zarafatını niyə elədim? Absurd ona görə elədim. Nə var ki o, onun üstündə yeriyir. Yaxşı ki retuz yeyinib. Nəsə gedək baxaq görə kimlər var burada. Bu nədir? Salam mələk. Bilmirəm nəyi səhv edirəm deyir. Çətin stilsin deyil axı. Mən bunu heç sözsüz də eləməli ölməliyəm. Niyə eləməyi öyrənməliyəm? Niyə işləmir? Salam təzə. Gryffindora xoş gəlmişsən. Mən Kresidayım. Şad oldum Kresidə. Nəysə xoş gəlmişsən deyir. Dünən zor gəldim deyir. Həqiqətən Professor Fig'in köməkçisisin, belə deyim, dostusan. I have studied with him, mən onunla bir yerdə oxumuşam. Biz gəlməmişdən əvvəl biraz araşdırıcı işləmişdi bir yerdə. Təşəm. Bəlkə sözsüz tilsimlərdə sənə nəsə məsləhət verib. Onu eləmək istəyirdim burada. Burası biraz problem var deyir. This is proving a bit trickier. Nəysə biraz çətindir deyir. Nəysə deyir öyrənmişəm incantation nə olar. Deməli bu tilsimi öyrənmişəm onun incantationını istifadə eləyərək amma biraz daha çətindir bu nə.
Məncə sən bunu bacararsan, ola bilər ki, sən biraz praktis ehtiyacın var işləmək üzərinə. Sən vəbşin bacarmırsan. Mən ümid edirəm ki, sən eləyəsən bunu. Ümid edirəm, hələ. Bacarsan, Professor Ronan çox təəccüblənəcək. Nəysə deyə elə, bunda davam edəcəm. Sözsüz tilsim eləmək necə çətindir? Nə dərəcə çətindir? Aha, deyir. Və düzgün eləməsən, nəticə çox belə utanc verici ola bilər. Mən bir dəfə Depulsonu sözsüz eləməyə çalışdım. Və deyir, Professor Sharp Yorkshire'ın puddingini üzünə vurdum, bilmədim. Bilir tələbələrin çoxsu bunu? Yox, tam əksinə. Hogwarts öyrətmir sözsüz tilsimləri. 6-cı ilə qədər. Mən prosta qabağa düşmək istəyirəm biraz. Söhbət nədir? Hogwarts'da deyir 6-cı kursa qədər öyrətmirlər sözsüz tilsim. Sözsüz tilsim odur ki, bir var angrasan, Depulso! Bir də var ki, çıbıqla belə fırraraysan, ürəyində deyəsən, Depulso. Məhz uğurlar deyir. Şad oldum sənin tanış olmağa. Mənim həmçinin. İlk günlə keyfini tut. Nəsə, bundan danışdıq. Revelio. Bunun paltarını Revelio eləmək yox, olmur. Getdik. O, sandıq. 10-cu səviyyə. Ooo. Əşyə qoya bilirəm orada, hə? Yaxşı. Bəyim, mən ona nətər danışım? Bə, o Nelly. Dən Nelly ilə nələ danışa bilmirəm. Nelly orada giriş hərəkətlər edir. Bu, nə var rə o? Nə çəkir rə o? İlk dəfə qəlyana gedəndə. Yaxşı sanamıq. Dən qəlyan biraz ağır oldu. Gözləri bərəldi, ona bax. Onun gözlərinə bax. Mən görən kimi yığışdırdı qəlyanı, yaxşı şey yox. Salam Öyük. Dadına baxmaq istəmsən? Özüm eləmişəm pivəni. Pivə deyə nədir? Salam, sən 5-ci kurssan, şad oldum. Mən Garrett Weasley'im. Can't believe it. Glad you and Fig were right. Is it true that someone from the ministry was with you in the carriage? Oh, yes. A friend of the ministry. Aha, söhbəti bilirlər. Deyir, sən nazirlikdən sizin yanında kimsə var idi, düzdür? Nasty business dragons. Again, very glad you're here. Thank you, Gareth. Sağ ol, deyir, şad olum ki, buradasan. Sağ ol, Gareth. Professor Weasley ilə əlaqəm var. Deyir, o mənim xalamdır. Bu da Weasley'dir, Ron Weasley'nin qohumlarıdır. Bu arada rəylərdə kimsə yazmışdı ki, 1890-cı illərdə söhbət gedir. Harry Potter'dan gör neçə il əvvəl, yəni azı bir 100 il əvvəl söhbət gedir burada. Yəni, belə. Bu qaqaş deyir ki, neysə, biz bura gəlmişik bu Hogwarts'a. Camata təcrüblü gəlib ki, çünki axı qatarla gəlmədik, biz teleportla gəldik. Birbaşa teleportla gəldik, plus yanımızda Professor Fig var idi. Sonra onun yanında nazirlikdən kimsə vardı, hansı ki əcdaha nuş elədi. Camat hamı maraqlı gəldi. Düz xəbərləri yoxdur, bəlkə də ölüb. Nəysə, o mənim xalamdır, deyir. Zor olar məncə, bəlkə utanc verici olar, deyir. Onda istədiyini eləyə bilərsən. Məncə zordur. Xalam Professor olanda zordur. Keeps too close an eye on me. It's all a bit suffocating, to be honest. Birinci sinifə mənlə nədə davranır. Amma yaxşı mənada eləmək istəyirdi onu. Və çox güclüdür, deyir. Məncə də sənin xalan çox güclüdür. Şey mənasında da müəllim olaraq. Çalışqanda nə var amıq? Bu, butter beer şeydir. Ya, slivişni pivə deyək də ona. Slivişni pivə. Slivişni yağ var, slivişni dadı var, slivişni pivə var. Slivişni pivənin resepti var bu arada. Çox dadlı bir şey alınır, deyim sizə, yoxlamışam. Pivə deyil, nə məlum məsələ? Hər cür deyir, kimya gəri bazarsam. I'm not certain Professor Sharp would make the connection. He doesn't appreciate my creativity. Nəysə, bu qaqaş kreativliyinlə seçilir, deyir. Professorlar da, müəllimlər də elə də çox tərəfində olmur. Deməli, uşaqlar, bu oyun mənə ingilisdən də gəlib. Burada alt yazı yoxdur türkcə, təəssüf ki. Səsləndirmə də ya alt yazı da ancaq ingilis dilindədir.
Rus dilində də nə alt yazı var, nə də ki səsləndirmə, təəssüf ki. Mən baxacam, bəlkə də yüklənəcəkdir sonradan türk dilə. Əgər sonradan əlavə olmarsa gedişatda, mən onu yükləyərəm, türk dilinə çevirərəm. Amma indi təəssüf ki, ancaq belə. Mən sizə tərcümə edirəm, siz baxırsınız, qulaq asırsınız, biz bir yerdə oynayırıq. Bir növ fikirləşin ki, mənlə bir yerdə oynayırsınız. Kim ingilis dili bilirsə, lap qəşəng, bilməyənlər üçün təəssüf, yəni mənə qulaq asa bilərsiniz. Söhbət nədir? Bu Slivichni pivə dediyimiz şey əslində tam da pivə deyil. Onun alkoqollu versiyası var, alkoqolsuz versiyası var. Nəsə qarış, şad oldum sənin tanış olmağa. Thank you for the insights on your aunt. Davay, xalan haqqında danışdığım üçün çox sağ ol. Davay, sağ ol. Çox pis səslənir, nəyəsə. Aa, indi bu qaldı burada. Bu nə varım bəs? Alma, alma yiyə bilərəm. Almalardan çıxart, hə? What the fuck? Bu nədir burada? Aynı, mən bundan ətər danışım. Az düşsənəmi, mən səndən ətər danışım indi. She gets bolder every year. I don't want to get in trouble the first day. Ha, Nelly, ha. Why is everyone so high? Niyə hamı belə həyəcanlıdır? Narahat olmayın, təhlükəsizdir. Well, hello. Oh, salam. Don't mind me. Mən fikir vermədir. Mən prosto deyə fərqli bucaqlardan baxmağı sevirəm məsələlərə. Bir dəfə Gryffindor qalasının başına çıxmışdım. Çöldən. Və şeysiz. Süpürgəsiz. Mən Nelly-yəm. Nelly Oxbayr. Eşmişəm Hogwarts-a gələndə söz söhbət olur. Düzdür, əcdaha söhbəti. It was terrifying. Bu deyir düzdür, bu deyir dəhşət idi. Həll eləyə bilməyəcəyim bir şey deyil. Yekə xanalıqda bu konqres. Bu biraz beləcə. Düz söhbət. Əcdaha bizə peçimiz odun qoymaq istəyir. Uy bülə deyil. İnana bilmirdim buna. Necə də həyəcanlı. Çox qorxulub deyil. Hər halda. Biraz deyil həyəcan gətirdin. Həm Hogwarts, həm də ki Gryffindora. Əcdaha ilə görüşmüsən, üzləşmüsən heç. Goodness no. Yaxşı ki yox. Və heç vaxt eşitməmişəm ki hansısa əjdaha yüzünəsin. Yəni ağzına yemək zadı nəsə ət söhbəti atdı da temanı tutmadım. Hündürlükdən qorxmursan. Deyəsən, hə? Həmişə elədiyim şeydir, uşaqlıqdan bəri. Anam bir dəfə mənim kırşan başında tapdı, 5 yaşım olanda. Nəsə, başı xarab bir qızın əlinə düşmüşdür. Onu tanış olmuşdur, da doğrusu. You don't need to scale a tower to see something incredible. Belə deyim də, bunlarla mən danışmaya da bilərəm belə detallı, amma ümid edirəm danışanda nəyəsə təsir edəsən. Yəni, bu arada deyim də sizə, Hogwarts-dan rahat 100 bölüm gələ bilər. Yəni, Hogwarts-a tam tamamlamaq arası 100 saat alır minimum. Not having just escaped the jaws of a dragon. Of course it's got people talking. Word travels fast at Hogwarts. Nəysə, Hogwarts-da deyir, söz söhbət yaman dalaşır, cındırxanadır. Ümid edirlər, Nəysə, növbət dəfə arası çıxanda deyir, görəcəm səni. Sağ ol deyir, görüşərik. Sio, çıxsan. Yeni Gryffindor, Professor Weasley səni çöldə gözləyir otaqdan. Yaxşı. Deməli, uyda nə zordur, nə zordur, nə zordur. PlayStation 2-dən bəri Harry Potter seriyasından oyunu oynamırdım. Düzdür, bu Harry Potter seriyasından deyil, amma onunla bağlı da birbaşa və burada Hogwarts-da, yəni. Bilsiniz necə mənə doğma gəlir buralar, yəni uşaqlığım keçir PlayStation-da bu oyunda. Necə nə möhtəşəmdir. Əslində, heç peşman deyiləm PlayStation-da bu oyunu oynadığıma, sağ olsun multistore.az. Əslində, Steam üçün də təşkil edə bilərdi, seçim mənə bıraxmışdı, amma heç peşman deyiləm PlayStation-da oynadığıma görə, çünki bir, burada RTX, belə deyim, 2060 ya 70-in səviyyəsindədir videokart, yəni Ray Tracing falan söhbətlər hamısı işləyir, yəni qrafika falan olaraq. Həm də ki, bilsiniz, PlayStation 2-dən sonra PlayStation 5-də oynamaq bu oyunu, bu siz necə həzdir. Bu arada uşaqlar, burada mən boş-boş danışdığım moment, siz dayandırırsınız videonu, altda like-ınızı bıraxırsınız. Çox həfifcə, çox səliqəli şəkildə abunə olursunuz və bildirişlər açıq eləyirsiniz. Bunlar niyə eləyirsiniz? Bir, videolardan xəbərdar olmaq üçün, iki, kanala dəstək olmaq üçün. Rə yazmağı da unutmayın, çünki rə yazmağınız elə like atmaq kimi önəmlidir.
Bu arada dostlara kanalımızı çünkü bir yerde hamımızın kanalıdır. Tövsiyə edə bilərsiniz. Sabah xeyir. Hogwarts'a birinci gün nətərdi? Çoxdan deyir dua edir, ümid arzulayırdım bu günü. Və indi buradayam. Sən unikal vəziyyətində olaraq 5-ci kursda olduğuna, sən birinci deyir, geri qalmamalısın öz sinif yoldaşlarından. Ən əsasda OWL-ləri bitirməlisən. O nədir? Ordinary Wizarding Level exams imtihanlar var bu. After much discussion with the headmaster and the Department of Magical Education at the Ministry, we've devised something extraordinary to ensure your success. Aha, yaxşı, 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 yaxşı. Hoppa, kitab verdim mənə. Here you are. Bu səndir, al. Hogwarts. Aha, haptika, haptika angırır əlimdə. Buna verindi, hop. Nə işə kitabdır, xoşuma gəldi. Bu nədir? Kitab. Bu, sehirbazın kömək kitabıdır. Öyrəndiyin hər şey orada hamısı var. Öyrənməli olduğunu öyrənəcəyin. Bu, çox unikal bir resursdur, ona görə dibinə qədər bas işlədi. Nə zor da, la dibinə qoysan itir. Çox sağ ol, professor. Sağ olun. Nə nəzərdə tutursan? Aha. Aha, aha. Bu Weasley xanım müəllimə professor deyir ki, o kitab sən kitabla idarə eləməlisən, nələr öyrəndiyini, daha doğrusu təqib eləməlisən. O da deyir ki, nə deməkdir təqib eləmək? Deyir ki, mən hərəkətdə göstərəcəm. Məndə bu başı bunun oynayır arada. Deyəsən monitora görə deyə, vertical sync yoxdur deyə. Ya nə bilim, başı oynayır bunu. Vertical sync harda aktiv eləyəcəm, heç belə fikrim belə yoxdur. Nə danışırdım mən, nə demişdirdim mən? Mən nəsə deyəsə idim, amma yadımdan çıxdı. Nəsə, bunların imtihanı var, deyir, 5-ci kurssan, çox risk qoşulmuşsan. Bu arada indiyənə qədər bu qaqaş burada oxumayıb, yəni birbaşa 5-ci kursa qoşulub və istisnavi haldır. Və onu deyirlər ki, istisnavi haldır, çatmalısan digər dostlarına. Rebellio. Satmaq üçün də gedək mənə nəsə öyrədir. Gedək, öyrət. Aha, kömək kitabı sənə öz sehrini məşq eləməyə kömək yaradacaq, şərait yaradacaq. Deyir, sehirlər var, şərait yoxdur. Deyir, sehirlər var, şərait də var. Deyir, mən tələb olan vaxtı mənə də kitab versədilib, sənə zor olardı. Ətrafın haqqında nəsə. Və obşim, deyir, davay, təqib edək, gedək. Yaxşı, təqib edinəm. Hə, nəsə, deyək, kitab bu şəkil haqqında nəsə məlumat vermək istəyirsən, belə söhbət də var. Revelio onu elə və kitab danışacaq. O, səhifə. Rufio şəkili, portreti. Kitabın partisi səhifələri. The Portrait of the Wizard Barufio. Barufio seyirbazını göstərir şəkil. Famed for and this is what happens when you know I'm fucking yeah so it's so if I'm fine so incantations pieces nədir? Deməli sözlər biz anqırırıq Revelio. Bax o Revelio incantasiyadır deyəsən, incantasiya deyək də ona lore dildiyini. Mən bir dənə onun tərcüməsinə baxacam görüm nədir. Ən yaxın sözündən çox işlədəcəyik. Və deyir ki, o nəyin nümunəsidir? Deyir, arada hansısa bir dənə hərfi səhv desən, poxa qarışır. Deyir, bir dəfən S əvəzinə F hərfini dedi tilsimdə, tilsimi çağırarkən və sinəsinə bu nədir? Bizon oturdu, nə deyim buna? Hop, səviyyə XP verdi mənə. Sən deməli kitabımın səhifəsi, kitab challenge-ı açdın, tapışırığı. Sən progresin burada görünür. Aha, 2 dənə səhifə tapa bilərəm Hogwarts-da. Buradan bunu açıram. Hoppa. Hoppa, bu deyir sənin səviyyəndir. Sən hər dəfə tapışırıqlar keçdikcə səviyyən artır. Bu sənin challenge-lərindir. Challenge dediyimiz missiyalar deyək də buna.
Aha, yaxşı. İndiki challenge'larımız nədir? Uy da nə qəşəng UI var buranın. Nə qəşəng interfeysi var. Bu səhifə axtarışı da. Nə zor söhbətdir. Dayan, qayıt kitabın içinə. Deməli, burada challenge'lar var. Challenge'ları mən bitirəndən sonra mənə nəsə verir. Regalia, iki dənəsini tamamlasam regalia eynəyi verəcək mənə. Deməli mən eynimi dəyişə bilərəm istədiyim vaxt. Görün nə zordur. Kolleksiyalar. Hə, bu arada bunu Felix Felicis bunu mənə Deluxe Edition olduğuna görə verib. Şeyini verib, reseptini verib. Tak, bunu bildim. Bunu bildim. Görün, ayda 9 bu nədir? Nə var ki, nə verir bu? Burada bəzi şeyləri mənə verib. Hə, bu Dark Arts şey söhbətidir. Dark Arts Ensemble görürsüz. Şeylərin ölüm yiyənlərin maskaları zad. Bu zordur. Bu zordur. Neysə, yenəcəyik bunu sonra. Məndə bəzi şeylər artıq açılıb. Dediyim kimi, Deluxe Edition olduğuna görə və saytdan da bağlılıq oldu. Dedim, Warner Brothers'ın saytına bağlılıq var. Tak, challenge bildim. Döyüş, questlər, kəşfiyyat, tələbat otağı. Tələbat otağı dediyimiz tuvalet deyil bu arada. Əlimə nə taxa bilərəm? Qara dərə. Qara dərə əlcəklər. Xoşuma gəldi. Geyindim. Görünüzə cool. Biz cool qaqış olacaq da gözlə. Bu nədir? Qızıl eynəklər. Satsam 30-a sataram. Standart, nəysə bu əvvəl üstündə nəsə o qalsın. Papaq. Bakılı sehirbaz olduq biz. Konkret. Mən bu imkanı bıraxaram heç? Yox təbii ki. Bir dənə də belə eləyək. Nə qəşəy olduq. Digər şeyləri aça bilmirəm hələ ki. Yəni, yəqin ki, verməyib də hələ ki onları. Wand handles, süt, burum, hələ ki, heç bir şey açıq deyil. Zato 163 pulum var. Yaxşı. Xəritə, yeni questlər. Uy da necə şeydir, nə maraqlı şeydir. Hogwarts'a salam, xoş gəlmişsən, öz birinci günü başlat. Əsas questlər, young questlər. Tapışırıqlar, inventar. İnventarımda heç nə yox, borçluqdur. Konkret borçluqdur, gedək. Hoppa, siz bu vidfasona baxın bir dənə, Bakılı seyirbaz. Getduq. Zor da, elə deyil. Onun kimi deyir, imkanlara göz açıqdır, tapa elə şeyləri. Yaxşı, onda belə başa düşürəm ki, bütün Hogwarts'a 2 addımdan bir mən Revelion'la qırmalıyam ki, bəlkə nəsə, haradası nəsə var, hə? O sandıq. Aça bilərəm. İtirməyə vaxt yoxdur. Sənin dərslərin var qoşulmaq üçün. Aha, indi bu digər tələbələr bunu görmür də. Bir dənə mən gördüm, götürdüm. Gördünüz? Gördünüz amıq tərpənir. Bir də tərpən. Bir də tərpən. Tərpən deyirəm sənə. Gördünüz? Gedək, gedək. Müəllimə bizi gözləməsin. Bu kimdir? Abi, sən heykəlindir. Tam vaxtında. Nəsə, deyirsən kitabında heykəl var. Bu nədir? Sən flu alovlarını tapdın. Bunlar sürətli səyahət nöqtələri. Flu flame, bilirsiniz nədir? Gəlir üstünə hop şey deyir, teleport olur. Bu, Harry Potter'ın filmlərində var idi. Balaca, nəsə belə torpaq fason bir şeydir, ayağın altına atırdılar, yeri deyirlər, teleport alırdılar. Sən istədiyin vaxtı xəritədən istədiyin yeri teleport ola bilər, sən amıq! Dayan! Nə zor da la! Dayan, buna bax! Bütün Hogwarts'a səyahət edə bilərik. Burada hətta nöq... Burası daha yaxın eləmək olmur axı, niyə? South Wing budur. South yoxsa bu? Buraya gedə bilərəm. Seçdim. Sən bu tərəfdə, bu baxışda full flame-ləri görə biləcəksən. Yaşırlar odur ki, sən açmışsan, bozları deməkdir ki, kəşf eləməmsən.
Nəysə, Mark, bax, sən dediyin xəritə budur, bax, 3D xəritə. Görsən, çətindir istifadəsi. No, belə əslində, bax, belə sağa sola eləmək olar, bax, amma məsələn, mən bunun içini görmək istəsəm, necə görüm? Yoxdur, gəl, üstdən biləsən. Yəni, sənlə biz başqa-başqa xəritələr, başqa-başqa məqsədli xəritələr haqqında danışırdıq. Ne bilim, lan, baxasın ya, yox bu video. Professor Weasley, sənin üçün buranı açısı deyir. Dörd qucağı bas, get. Getməyin özünü göstərlər prosesi. Yox, çox təəssüf. Hə, deyir, burada ayıq deyir, vaxt qənaət edən. Bunlar mərkəzi hola aparır. Revelio ilə görün, burada nədir? Bax, burada Revelio var nəsə. Aha, buranı kəşf elədim. Onu da açmışdı, tanımıyorum sən onu. Yaxşı. Dayan xala, gözlə bir də nə Revelio. Orada nəsə, o nədir yumru yekə? Həmişə burada nəsə baş verir, burada deyir, yuvanın ürəyi deyir. Gözü deyələr. Hə, yaxşı, ok. Bu nədir? Ay, gözlə. Bu dəfəli bu qədər. Bugün sən həm sehirlər, tilsimlər, həm də ki, tünd elimi, tünd sehirə qarşı mübarizə, qara. Aha, nə deyir? Hə, Hogsmeade-də də get, yolda deyir, itirdiyin əşyaları bərpa eləmək üçün. Hogsmeade haradır? Hogsmeade, professor. Hogsmeade haradır? Hogsmeade is the only all-wizarding village in Britain and is home to an array of... Aha, nəysə, sehir kəndidir Böyük Britaniyada. Lazım olan hər şey orada var sənin üçün, Hogwarts'da. Və orada Slivishin piyi var, ondan da yoxlayarsan yeyib. Deməli, tünd dedim bayaq, qaranlıq sənət yazı... Bax, söz və söz tərcümə eləsək, qaranlıq sənədlər, sənətlər. İncə sənət yox, qaranlıq sənətlər. Qaranlıq sənətlər dediyimiz pis-pis şeylər. Pis-pis şeylərə qarşı qorunma, deyək buna. Deyir, pis-pis şeylərə qarşı qorunmaq dərsinə gedəcəksən bu gün. Deyə bilərsən mən o pis-pis şeylərə qarşı qorunma dərsinədir. Adından göründüyü kimi sən özünü pis-pis şeylərdən qarşı pis-pis şeylərə qarşı döyüşməyi öyrədir. Pis-pis şeylərə qarşı qorunma öyrənirsiniz orada qısaca. Professor Hecatımız var, hansı ki çox qəşə öyrədir sizi. Aha, yaxşı. Ok. Və yaxşı, tilsimlər dərsinədir. Elə dediyin kimi, tilsimlər, seyir, nə bilim, jinklər olur. Başım, çox zor şeylər damısın. Professor Ronan'dan kayıt tutasız, deyir. O çox ağıllıdır və çox əyləncəlidir. Yaxşı, yaxşı, sağ ol, Professor. Sağ ol, Weasley. İlk gündə çox şey əmməlisən, öyrənməlisən yəni. Olurlar. Nəysə, müəllimlər sənin üçün razılaşdılar ki, əlavə dərslər tapşırıqlar versinlər. Başqa da çatdırasan özünə hamıya. Nəysə, Professor, sən Revelio-nu bacarsan, belə çıxır ki, Fix-ə bəzi şeyləri öyrədib. Siz oradan bilirsiniz. Nəysə. We did take a bit of a detour on the way here. Ended up exploring some ruins and I shouldn't say more. Exploring ruins? Well, I presume Professor Fig. Ayda, mən bunu deməməliydim axı, quşdadım. Çünki qulaq asmadım. Deyir, yolda deyəsən başqa şeylə məşğul oldunuz. Professor Fig. Your ears must have been burning. Ha, qulaqların yanır ha, deyəsən, sən haqqında danışırdıq. Ha, görürəm ki, gördün, deyir, tilsimlərin əsaslarını öyrətmişsən ha, buna. Ha, yox, deyir, tək mən öyrətməmişim, təəssüf ki. Aptitude for magic, it seems. Bu gədənin xüsusi istedadı var. Ha, şadam ki, sağ-salamat gəlmişsiniz. Deyir, bu boyda yol var Hogwarts'a getməyin, sən də əjdaha yolu seçdin. Əjdahanın uçduğu yollarından, deyir, mən seçmədim, deyir. Təəssüf ki, o bizi seçdi. Ha, əla, nəysə, danışdıq bəsdir. Mən gedirəm dərsə. Professor Fig. Of course.
Aha, o kömək kitabının detallarını öyrədəsən oğlana, deyir, hə, mənlikdir. Görüşərik. Uğurlar. Öz kömək kitabını istifadə eləməyi unutma. Sənin üçün çox dəyərli olacaq. Və mənim üçün də çox dəyərli olacaq, çünki mən də baxacam sənin proqresini. Mənim sinifimdə taparsan məni, bütün siniflərə qoşulandan sonra dərslərə. Sən daha çox danışacaq. And we'll see if we can't get you to Hogsmeade for those supplies. Ha, sənə Hogsmeade-ə yola salarıq. Aha, deməli kişi demişdi ki, Professor Figgi, sən bu pisdir, bax, xoşuma gəlmir. Neçindən keçir, mən buna çırpmaq istəyirəm. Deyir ki, vabşim, Professor Figgi bizə demişdi ki, çox quşdama, mən də bastım quşdadım, çünki bir anlıq söhbətini uzunu itirdim. Bu nədir? Ağırım bunu. Aa, buna nəsə öyrənməmişəm, öyrə ki, nə eləmək lazımdır. Hə, Professor Fig. It's good to see you, Professor. Fig İngilizində ənzir deməkdir. Hə, şad oldum görməyə, mən də deyir. Yaxşı ki, yollarımız kəsişdi yenə. Dərslərə girməmişəm əvvəlsən. Hə, deyəsən, ruinlər haqqında söhbətə dedin, hə? Bu deyir, heç nə idi. Ümid edirəm ki, çox şey demədim. Heç nə demədim onlar bizim hekayəm, gəzintimiz haqqında. Yes, well, Professor Weasley çox zordur, çox moşnu qadındır, amma yaxşı ki, sən detalları demədin ona. Bilmirik, bu yol bizə ara aparacaqdı. Ona görə yaxşıdır ki... Nəsədi, boşum, deyər yaxşı edəməmsən. Nəsə, detallar öz aramızda qalsa yaxşıdır, yaxşı, yaxşı, əla. Sən bacardığın kimi, nə? Nəsə, dedi də, bu ilə cümlə qıdım, mürəkkəb oldu ki, yadından çıxı. Nəsə, çox zor... Sənə öyrədəcək çox zor adamlar tanıyıram. Aha, deyir ki, əsa kitabda nəsə bir şey göstərim. Aç kitabı göstərim. Deməli, o kitab bizdə universal... Nəsə universal bir kitabdır, telefon fason bir şeydir. Əsas questləri göstərir. Bəzi questlər, deyir, tilsimdən qorunur və ya səviyyə tələbi var ortada. Aha, ok. Yeni tilsimlər də deyir ki, tapışırıqları bitirəndən sonra öyrənə bilirsən. O, çoxlu tilsim öyrənə bilirəm. Bu nədir? Charm class, defense against art. Gəlin birinci bunu gedək, bu mənə maraqlı gəldi. Tilsimlər dərsən. Kitab deməli, o da tilsimlənib sənə yol göstərmək üçün. Çox zor olar bu deyir, çox təşəkkürlər. Görünür ki... Sən Hogsmeade-ə gedəsən, zibil almağa, hə? Mr. Ollivander-dan get tanış olur, çox zövq al Mr. Ollivander-dan dedir söz. Çox zor adamdır, vabşim, çöpləri düzəldir, çöplədir. More than your owls may hinge on the magic you are able to master within these walls. Aha, yaxşı, ok. Sağ ol, qırıl burdan, qoca kaftar. Söhbət nədir? Hoppa, quest tamamlandı. Səviyyəm artdı, səviyyəm artdı. Hello. Salam. Oh, hello. I'm Leonora. Bu kimdir? Leonora mən. Pardon me if I seem a little distracted at the moment. Üzr istəyirəm, əgər yayınıqam, deyir. Tam elə bilir ki, mən barmıyam, barmı nədir? But it's this painting. I never noticed it before. Amma şəkil heç görməmişdim onu. Nə? And I do. An empty frame doesn't appear for no reason. There's something more to this. Nəsə, bununla biz ardan tanışıq ki, deyir, sənin burada gördüyümə şad oldum. Bu kimdir ki, sən kimsən amıq? Nəsə, deyir, hansısa bir şəkil var, şəkilin deyir, içində şəkil yoxdur. Ramka var, şəkil yoxdur. Nəsə, elə bir şəkillər var başqa? Hə, bir neçə mi? Deyir, özə elə bir tapmaca kimi bir söhbət. Hufflepuff-da da bu qız. Nəsə, birini tapsaq deyir, o birisilər də tapacaq yolunu ki, problem nədir, niyə boşdur. Nəsə, məlumatım var başqa. Nəsə, deyir, Lumos çağıranda nəsə bir effekti var. Kömək olsa baxacam, vaxtım olanda, maraqlı olar. Çoxdan da beynimə işləyib var, deyir o. Ümid edirəm, sənə daha çox vaxtın gətirə. Və mənə nailiyyət verdi. Daha doğrusu, yeni tapışırıq. Bu dedi ki,
Gözde. A, Erik'iyle götürürüm çöpü. Böyle basanda testiz edilir. O heç. Qış efektler var ama deyim. Bası saxlayanda bir de Lumos eləyəndə görürsüz. Ha, bu deyir, ki ipucudur. Aha, başa düşdüm. Fikir verin, orada bir topuş heykəldə daydayın. Onu görməliyəm. Yaxşı, başa düşdüm. Prosto o haradadır ki burada ətrafda? Topuş dayı heykəli. Really mastered that one, haven't you? Aha, göstərdi gözlə. Nə qəşəng dala yerini verdi mənə. Da bir de yarım saat axtarmayacağım burada. This looks like the location from the painting. Adaptana bu. Could be so special about it. Bu damıq. Gördüm də budur. Məsələ budur. Şəkil bu. Revelio. Revelio damıq. Sən öl Revelio. Oğraşdı Revelio. Ha, Lumos. Let's get you back to your frame, little moth. Gedək sənin şəklinə. Aa, pisoo bildim. Onu götürüb qaytarmalıyıq bu tərəfə. Görsüz aşağıda yeri var. Aa, bilirdim burada əlaqə var. Lenora deməliyəm ki, bu puzzle-ı tapdım. O, ikinci səhifəni tapdım. Mən indi açıq verdi. Nə qəşəngdir bu. Xoşuma gəldi. Xırda bir quest idi düzdür ama yenə də. Lenora ilə danışım. Bura getməli. Leviosanı öyrədəcək mənə. Acion. Acion'da nə isə götürməkdir. Charms'da onu öyrədəcək. Öbürsündə də Leviosanı göstərək. Wingardium Leviosa. Yox Ron. Leviosa. Leviosa. Gedəcəyin daha. Leviosa. Hop. Əlcək. Eynəyi götürdük. Gözləmən. İndi həmən eynəyi geyinə bilərəm. Niyə geyinə bilmərəm həmən eynəyi? Are you amıq? Almalıyam o eynəyi hələ. Vay sənə amıq. Hardan götürüm? Yaxşı. Yaxşı. Gözünə görüm questlərdə nə var? Oo. Əfsanəvi. 2 dənə quest tamamla əfsanəvi pox versinlər sən. Pox yox da əlcək. Bağışlayın. Bütün sözləri arada poxla Yusuf sallam. Deməli, gedək. Mən nə danışırdım? Hə, Ollivander çöpləri yaradıcısıdır. Çöplədən deyil, çöplərin yaradıcısıdır. Bayaq çöplədən dedim. No, mən deyəndə ki, çöplədən siz bilin ki, çöp yaradıcısını nəzərdə tuturam. Ollivander sehirli çubuqların müəllifidir. Yəni, Ollivander sehirli çubuqlar düzəldir. Harry Potter'da da xatırlayırsınızsa, Ollivander'dan gedib çubuqlar alırdıq. Ollivander'ı deyəsən sonra ya öldürürlər. Deyəsən öldürür şey, Voldemort. Neyse, Wallander, oh, burada nesi var? Revelio. Revelio amıq. Seyfə, aha. Fontan. Fontan, neyse, istesez oxuyarız. Səviyyəm artdı, qəşək. İndi daha iyi səviyyəli seyirbaz oldum, hə? Bu nədir bəs? Roll. Bu nədir? Reveal. 21-17. Çoblə. 21-17. Bu nədir ki? Nə deyir ki bu? Bu nəsə qəribə bir şeydir. Bir də rol elə. Nə lazımdır deyir? Baş, a, baş 11, bir də sual işarəsi. Baş 11 sual işarəsi nədir? Ola belə tapmacalar olar. Bu nədir? Aa, bab, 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 səhifə. Fikir ver. Revelio. Revelio. A. A. Sən o Revelio. Slizerin amıqları. Aa, yəqin ki o kitab səhifəsini götürmək üçün mənə Acio lazımdır. Yəni gətirən tilsim. Gör neçə dənə nədir özü 2 dənə sur. Bu nədir? Bu nədir ola? Hörümsək. Dayan. Gördünüz bu qəribə bir şeydir. Yuxarıda var, aşağıda var. Bu nədir ki, mən başa düşmədim. Baş 11, bir də o 21, 17, nəsə, nəsə. Revelio. Revelio, bilət.
Bula, bu nə də? Belə tapmacam olar. Bu yəni nə deməkdir indi? Yuxarı baxan var, aşağı baxan var. Yuxarı baxanda görürsüz bir dənə o 11, bir də sual işarəsi. Aşağı baxanda da gidradı, nəsə belə muskullu hörümçək, bir də sual işarəsi. Aşağı baxanda gidra ilə muskullu hörümçək. Görürsüz o kitab deyə otura bilmirəm. Ona asya lazımdır. Gətirən bir şey. Valla hidra aşağı baxan. Gedək. Revelio. Neyse o səhifələr hələ ki bizim başımıza oynatır. Dən, Lenora hardadır o? Ada bax, özdə Paraşok adını oxuşur Lenora. Lenora, Lenora. Dən, Lenora yoxdur buralarda. Dostu, baxaq görək buradan bizə nə verir. Ha, sandıq. Bu nədir? O, gizli qapı tapdım. Başlayan kimi, ilk gün. Yaşıl xətli şeylər. Əlcəklər. Qapı arasında qalsam görən ölərəm. Aa, Lenora yuxardaymış ki, ya yox. Kimdir bu? Lenora, hə, Lenora yuxardadır. Gedə Lenora deyim ki, az sən başını cırırdın ondan ötürü. Mən səni tapmacanı sıraz həll elədim. Zəifsən sən. Lenora. Lenora, həll elədim məsələni. Haqqı bazardın nətər? Canına zar tər deməyəcəm. Mən vaşım. Mənə ipucuları verildi deyir. İpucum deyirəm, hə, dedim. So close to solving it. Ha, yaxını edir. Hə, təbii ki. Bazarsan deyirsiz tapmaca həll eləməyi. Well, I'm glad someone figured it out. Şadam ki kimsə tapdı bu söhbəti. Hə, bəli. Revelio. Revelio. Quest tamamlandı. Cobalt regaliya verdi mənə. O nədir bilmirəm. Amma nəsə verdi də yəni. O heç buranı bildiyim. Burada nəsə var? Yox. Dayan. Dayan. Ha, John Snow orada şey tarç alır. Gözdə bizim tapmaca yox, bura getməliyim. Hə, düzdür. Bizim kompasımız var. Buna bax. Ba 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 ba. Belirləm. Ba gördün, göstərir ki, yuxarı get. Öf, ba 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 bax. Deməli bizdəki kitab siz fikirləşin ki, smartfon kimi bir şeydir. Orada hər şey var. Fərqli-fərqli əplər var, proqramlar. Biz onları basıb işlədirik istədiyimiz kimi. Onun üçün də yəni təkcə bizə təlimlər deyil, həm xəritə var, həm zirzibil hamısı onun içindədir. Qabrıza baxmaq istəyirəm, buralarda yaxında nəsə varmı, aşağıda nəsə var idi. Nəysə, mən belə başa düşürəm ki, qabağa çox getməyək, yəni tələsməyək, tələsməyək. Yavaş-yavaş, yavaş-yavaş. Onsuz da aydın olacaq hər şey. Bəzi tilsimlər var ki, bax, mənə imkan vermək ki, yəni tilsimlər yoxdur deyə mənə imkan vermir ki, mən davam elətdirim. Uy, bilə, Hogwarts-a bağlı. Necə də nə nəhəngdir. Amma siz mənzərəyə baxın. Bir dənə gözlüyüm, bir dənə... Yox, bu yox. Bəs yaxşı, mən menunu nətə çağırım indən sonra. Hə, pisə başa düşdüm. Questlər, dayan, setting, dayan, challenge-lərimizdən gözlüyüm. Bir dənə baxmaq istəyirəm, bir şeyi yoxlamaq istəyirəm. Challenge-larımızda nə var? Questlər. Questlərdən birini eləmişik. Bu nədir? Aha. Eynək açıram burada. Səhifələr. Bunu da bildim. Dən, inventar. Xəritə çox gec açılır. Xəritənin açılmağı mənə gec sərf eləmirik. Heç özdə. Bax, indi mən məsəl üçün mən açıqı taxmaq istəyirəm. Niyə taxa bilmirəm? Halbuki o bir səlcəyi sıraz götürdüm. Bax, gördünüz. Qarar əlcək daha yaxşıdır. Məndə elə koj əlcək var. Maraqlıdır. Niyə götürə bilmirəm? Daq, talantlar var. Talantları aça bilmirəm. Deməli, hələ keş eləməmişik. All postdur. Gözlə, mən siz nə eləmək istəyirəm? Vizual olaraq performansı şeyə seçsək. Kalitə qoysaq. Aaa. Aaa, başa düşdüm. Deyir, menüyə çıx, qayıt təzdən gək ki, düzəlsin. Nəysə, videodan kənar yoxlayacam, görüm. İnanmıram 60 FPS verir, ona görə qoşmayacam. Aha. Dayan, mən bura gedirdim ki... Mən bura istəmirdim, Leviosan istəmirdim, axı, çarmı istəyirdim. Nəysə, bura aparırsa, bura aparsın, yaxşı. Səhv getdim mən, başqa yerə getmək istəyirdim. Hə, bu. Gəl. Lumos. Lumos.
Haradaydı bu şey? Sevinmiştim. Mən də elə bilirəm bu mənə hər dəfə göstərəcək bunu. Nah mənə hər dəfə göstərdi bunu. Rebellion. Bu gördünüz deməli nəsə belə bu nədir ha? Belə balaza yiyirdi arkanın altında şəkil. O buralarda olmalıdırsa. Ruhlar oynuyor. Bəh bəh. Nə qəşəy mahnı çalır orada. Lap çay içmək istədimi. Bu nədir? Mada bir stəkan çay qəşəng. Dayan, ora getməliyik. Gözlə, dərs gözləyər. Dayan, tapmacalar gözləyir bizi. Mənə çox maraqlıdır. Bu dəqiqə o tapmaca hardadır? Bu yaxınlarda olmalıdır. Arxı çıxan sandıq görürəm öz ikinə. Amma onun birini aça bilmərəm. O, burada nəsə var. Bu nədir? Mimundu, qartaldı, nədir bu? Augrey skeletonu. Augreyin sümükləri deyir. Yaxşı, Phoenix. Phoenix quşunun sümükləri. Çox nadir bir şeydir, çünki Phoenixlər öləndə dirilir küldən. Bu nədir? Revelio. Revelio. Pişik sümük... Qargulya. Hop. Qəşək. Salam mələkü. Burada da bir dənəsi. Protego. Yox, Protego yox. O birisindən. Lumos. Lumos. Bu nədir? Allah, yarı kişi, yarı at olan God of War öldürür deyə. Burada nəsə yaşıl. Yəqin aşağıda tualet var. Onu isə vurur yuxarı. Kanalizasiya isə vurur. Nəsə orada yarı at, yarı adamın şəkli var oradır. Hələ, bu nədir Allah? Sən kimsən amıq? Revelio. Lumos. Lumos'dan işitəmirsən, bəlkə sən gözünü çıxardım. Deməli orada nəsə tilsim var, hələ ki biz bilmirik nədir. Daha doğrusu bilmirik necə edəyək onu. Biraz bu heç nə Hogwarts kəşf eləyək, azca. Azca, çox yox. Mən onu iki addımdan bir elə Revelio, ha Revelio eləyəcəmdir. Bu nədir? Bəlkə bu nəsə var? Yox. Yaxşı, mənə maraqlıdır, arka hardadır. Aha, nəsə fışş elədi burada. O niyə elə fışş elədi ki orada? Revelio. Yaxşı. Dayan, gidib, biraz da aşağı düşək. Deyəsən, yara at şeyi tapdım ha, yoxsa arka tapdım. Ya yox, ya heç birini tapmadım. Burada sandıq var deyəsən ha? Yox, sandıq da yoxdur. Burada çəhəri tərəfdə nəsə var, burada sandıq var. Buranı mən atsa bilmirəm, ikinci səviyyə qıfıldır. Kimdir danışan? Qargullər danışır, bax. Hə, yaxşı, ok, sakit dur. Burada nə var? Açıldı, açıldı. Nəsə, kimsə nəsə danışır, deyir ki, səyahat çox çətin idi. Bu, uçmaq tozu kəşf olanına qədər. Ora girə bilmirik, buralar hər yer o deyil. Və sonra da görürsün o şəkil, mənə xəritən o bir başına göstərdi. Bir odur, bir də ki, at şəkil, at heykəl, at, yara at, yara adam. Burada deyil o. Nəsə, yəqin o bir tərəflərdə də, o bir otaqlardadır. Mən yenə qabağa qaçmağa çalışıram, ona görə tapa bilmirəm indi. Biz onu istərbə getməliyik, biraz yuxarı. Gedək yuxarı. Yəqin hansı otaqların birindədir də. Bura heç, bura iylənib. Ara getməliyik, buradan da eləmi şey. Dərs. Ya haradadır, bura nədir? Burada olmuşuq. Burada olmuşuq, hə. Pişik! Pişik sığalamaq istəyirəm. Ay, ya Allah! Ay, ya Allah! Nə qəşə piş-pişdi? Kopya laki kimi səs çıxardı. Laki mənim pişiyimin adıdır bu arada.
O da birden durur böyle bakır bakır. Yıxıyarken başlıyor. Videolarda eşitirsiniz de onsuz da. Yuxarı çıxmalıyım. Buradan yuxarı ara necə qaydım? Qalxım. Aha ruhları gözdə. Gözdüyün gözdüyün ruhlar burada çox xiyardır. Birden yuxarı. Getdik. Siz de dərsə geçsizsə gedə bir yerdə. Aha. At şəkli burada ol. Aa yox deyən at şəkli yox. Revelio. Deyən kəpənək buralarda dardası. Burada yox gözdə. O birisi tərəfdə dardası gözdə. Bu nədir? Qapıdır bu. Açılır. O tuvalet. Tuvaletə sandıq. Sandığın içində edəcək. Bu arada burada unitazların birində... Aa yox, hələ ki yoxdur. O yaxı ondan əvvəl olmuşdu. Daha doğrusu bundan sonra olub. Myrtle var idi, tuvalette ölən qız. Voldemort öldürmüşdü, cavanlığında. Bu hapsi o kəpənək. Protego. Protego yox. Lumos. Lumos. Gedək. Bələ, indi gəsən bunu axtar ki, bu hardadır. Handy resource indeed, your field guide. Revelio. Aha. Qəşəy söhbət. Deməli mən başqa tilsim eləsəm sırazı gedir bu öz yerinə. Lumos. Bu çətin söhbətdir. Nə mənada çətin? Çətinləşdirir bu arada yəni. Nə eləyək? Gedək görək hardadır o kəpənək söhbəti. Əslində xatırlamıram onu ardan götürdüm. Mən düşünməmişdim ki bu qədər uzun bir yol qət eləməli olacağım təzdən. Dəm, bu tərəfdən idi ardansa ha? Yox gözdə yox deyəsən yadıma düşdü ardadır. Bu tərəfdə olmalıdır ardasa. Buradan gəlmişdim ardansa ha? Va bu. Ha. Protego. Şu bir dənə də tapanca elədik. Üçü nə qəşəm anı? Din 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 din. Gedək, gedək dərsə nəyisə. Gəlin çox şey eləməyik. Biraz dərsdən keçək, bir dənə gizlin tapmaca elədik, sonra gedək dərsə. Prosto ki, indi bir dənə əsas odur ki, yolu itirməyəsən. O yara adam yara at şəkildə də buralarda dardadırsa. Buralarda olmalıdır yəni, başqa yolu yoxdur onun. Revelio. Revelio. Off on another adventure, are we? Bu nədir belə? Qıfıllı sandıq. Qəşər, birinci səviyyə qıfıl. Biz burası səviyyəsizik, hələ ki qıfıl aça bilmirik. Bura nədir? Ooo, otaq. Bura gələcək ama indi yox. Zata stolun üstündə nəsə var. Bu nədir belə? Professor Fig. Aha, Professor Fig'in otağıdır bu və Fig'a tapşırıq verib şey. Direktor. O amıq direktor var idi. Deyəm, bu kişilər üçün tualeti yaxşı bildim. Deyəm, ya o bir tərəfindən tək keçirdik. Mən qaçdım məqamı. Lap yuxarı çıxmalıyam. Ha. Gedək. Mən yenə də hər addımdan bir Revelio eləyəcəm, kim bilir nə itirəcəm. O, quest-də başda. Revelio. Başda. Salam mülük, salam mülük. Burada, arxanda. Burada boş yer var. Oo, sağ ol. Hello, I am Nettie. Salam, mən Nettie-yəm, sən də yeni tələbəsən, hə? Professorla görüşmüsən yenə, hələ? Hə, Ronan gəldi. Başlayaq mı? Tilsimlərin 5-ci ilinə xoş gəlmişsiniz, bura çox vacib il olacaq sizin üçün. Nəysə, çox əyləncə ilə, çox qürurla siz götürəcəksiniz bu challenge-ı. Hamınız götürün kitabı açın, 5-ci səhifədə, 7-ci səhifədə.
between the incantations of the Yaxşı, başlanğıcdan kim deyə bilər rəng dəyişmək və bitmə, böyümə tilsimləri arasında fərqi kim deyə bilər? Incantationları. Səslənməsi. Səslənmə deyək də ona. Aha. Təəssüf ki, indi çox gecdi oxumaq üçün. By the looks of it, you all spent your holidays practicing Obliviate on one another. He, Obliviate xat unutmaq tilsimidir. Deyir, birbirinizdən üstünüzə Obliviate tilsimini yoxluyurdunuz yay boyu. İndi bilmirsiniz cavabı sualın. Deyin görüm, cavabı kim verəcək? Hə? It seems that we are in dire need of review. Görünür ki biz... Everyone get into pairs and take positions on opposite sides of the classroom. Yoxlama lazımdır deyir. As the blunt objects you so believe they are and take turns summoning them out of one another's hands. Only one bir-birinin əlindən alın kitabları deyir. Thank you. Get into place now. Qarşı-qarşı olun və bir-birinizdən kitabı almağa çalışın. Leviosanı öyrədir. Yo, Atsionu. Atsionu. Sö, Atsionu öyrəndik. Atsionu bilirik artıq. Akio. Akio. That is not bad. Hop, istəyir sənə deyir. You are a swift learner. Çox qəşə öyrənsən, öz aramızda. Çox qəşə potensialın var səndə. Amma xatırla ki, potential is nothing without practice. Praktik olmadan potensial boş şeydir. You might just rival Miss Onai here. Sən tap şeyin qarşı başım neysə. As you all seem to have the basics down and it is an exceptionally lovely day. I was thinking that we might have ourselves a little excursion outside for a spot of fresh air. Nəysə, getdi biraz çöldə dərs deməyədir. Getdi arxamca. Kişi əyləncəli kişi də, zoramız yomsuz zarafat zad atır. Deyir, bir-birinizin üstündə Obliviate zad yoxlamışsınız. Oo, çıxdıq açıq havada dərs. I've always found that fun goes hand in hand with mastery, as I'm sure the Quidditch players amongst us would agree. Nəsə, mən həmişə deyirdim ki, biliklə əyləncə yan-yana olmalıdır, bacarıqla. Quidditch oyunçuları deyir, təsdiqlər dediyini. Nəsə, test edə bəlkə çağırma tilsimlərini. Kişiyə bax, ev çıxdı iki dəfin arasında. Maklerlərin gözü yaşdı, belə şey realda olsaydı. So why don't we have our new students start us off? Bəlkə sən başlayasın namıq. Hə. Nə varım indi? İndi söhbət nədir? 50-yə gətirməliyəm. Cast Akio on one of the spheres and relinquish your charm. Aha, Erikini vur və Now, very good. Don't lose your composure. Nəyə bura deyir itirmə? Nə varım? Vaxtında buraxmalıyam. That's it. Davay, maviyə keç. Qəşək. 50 xal. Very good. Çox qəşək. Gryffindor xal. Amma nəsə rəqabət olmadan deyə idman olmur. Miss Onai, bəlkə biraz challenge qoşasan bizim yeni tələbəyə. Gəl yanımıza. Hə, indi bundan yarışacaq. Natsayın tərəf növü, sırası. Yes, sir. Hə, davay, Natsay. Hə. Hal alt, uş, hal alt. Hal alt. Zəif sənini görmən nə eləyəcəm? Otos xal, yaxşı. Gör, indi mən nə qayırıram. Gör indi qağan nağır edə. Akio. Davay, yala, 40-50-yə. Ay, bələ, yaxşı, nə istəyir. Çox qəşək, bərə-bərə gedir. Mənim daşımı salanın. Quza bax, dürəşirəm məndən. Haa, deyir, belə eləyirlər bunu. Haa, gözlə say, göstərirəm əkəyirlər. Bax, belə eləyirlər bunu. Şaqalat. Qəşəkdir. Bax ona deyir. Nə, hə, nəyə? 30-dan o tərəfə gedəcəkmi? Məmkini salan, məmkini salan. Bax, köpək qızına bax. Baba, çətin olacaq, bax. Bu çətin olacaq. Bu konkret bilyardı, amma tərsinə.
Akio. Давай, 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 Ali, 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 gel, gel, Ali, gel, amıx. Splendid. Ayda, 30. Bərabərə qaldıq. Bərabərə qaldıq. Let us make this a bit more interesting, shall we? Ha, qoy biraz maraqlı eləyə ya bunu. Elə deyil. Ay, kişi özündən nə haqqalar çıxarsan. Hop. I think we are well past interesting at this point. Mən də çox maraqlıdır deyə. I'll say. Enough chatter. Focus now. You will need it. Ha, fokusdan deyil. Boş-boş danışmayın. Aa, bu, bu konkret söhbət daha deyim sənə. Davay, davay, davay. Sanığa bax. Hehehehe, yenmədin. Hehehe, yenmədin. Aha. Qəşəy. Sıfır xal. Qəşəy. Akio. Akio. Ay, yox, yox, yox. Çox elədim, çox elədim, çox elədim. Yox, düşmamıq. Ha, düşmədi, qəşəy. Ha, deməli, çox asan eləməsən bunu, ha? Gəl, buna baxaq. Maviyə saldı ya, bal oldu. Baba baba baba. Maviyə saldı. Maviyə saldı. Qılda keçdin it qızı it. Yaxşı gözlə. Onsuz da. Qoydun mu sən peçinə? Ha. Davay. Mənimkini salsan söyüş söyəcəm sənə. Yox, yox. Qətiyən ha, qətiyən. Səni məhv edərəm. Gəldiyin yerə göndərərəm səni. Aha. Akio. Akio. Davay, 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 davay. Mən sənin peçin odun qoydum. Peçin odun qoydum sənin. Gör, yazdığın rəngi qaraldı, əsrazı. Mən unutdum, mən unutdum. Çox qəşəy, çox əla, afərin. Şo, hoqqa çıxarmıyorsan dayı, dayı. Bazarda göy satanlara oxşayır, müəllim. Nəysə, sinif boşaldıldı, rədd olun, gedin sinifdən. Good game back there. Baba da oyunu idi deyir. Mən qəbul eləmək, mən sən çox belə aşırı şey eləmədim. Took weeks for me to get anything. Akio'nu öyrənmək üçün. It gets easier. 2 həftə vaxtımı aldı deyirsən, 2 dəqiqə elədin onu. Mən baxışıma bax əki, əzik. Bu nədir? I'm glad you understand. Şadam ki başa düşdün. I'm holding my own. Bu nədir? That's good to hear. It's a lot to take in all at once. To put it lightly. Aha. I remember how I felt when I first arrived. Təzə gəldiyimdə yadımda necə yıxılmışdım. Mən burada Oğadudan, Oğadudan 4-cü sinifdə gəlmişəm bura kursda. Mən mamam burada mamam divination öyrədirdi. Burada divination nədir bilmirəm. Bu da sehir növüdür. Uqandada yaşayırdın sən? Uqandalı da bu. Uqandada, Uqandalı da bu. This may seem an odd question, but bəlkə bir qəribə sualdır, amma orada da, orada da sehir eynidir, yoxsa sehri qaradır orada. Bağışlayın bu zərfətə görə. Hə, deyir, demək olar ki, əsasən, hə. Burada deyir, a. Uagada o burada çox az adam istifadə edir. Söpsüz eləyə bilirsən sehir ara, hə. Söpsüz sehir daha çox maraqlıdır, deyir. İnstinktiv. I must admit. Qəbul eləmək lazımdır. I'm growing quite fond of using a wand. Çox xoşuma gəlir. Seems very dramatic görünür. Ha, təbii ki çox xoşlayarsan, nəysə. Is Wagadu a castle? Wagadu şeydi. Mountains of the moon. It is not so much a castle. Qəsrdir deyir. A beautiful edifice carved out of the mountainside. I remember the first time I saw it, the mist was so thick I could hardly make out anything at all. And then it just materialized before me, this enormous school that seemed to be floating in midair. Nice, nice. Deyir, qalas haqqında danış. O qadın Hogwarts'un daha böyükdür. O qadın sehir... Aa, deyir, hə. Hogwarts'un daha genişdir. O qadın sehir məktəbi dünyada ən böyük məktəbdir. Amma deyir ki, burada zordur.
Yaxşı, sağ ol. O Agado haqqında məlumat verdiyin üçün. Sual verdiyin üçün sağ ol. Mən o Agadodan ötürü darıxmışam, amma Hogwarts-a az orada. Hə, məncə Professor Roman səndən danışmaq istəyir. Bəlkə onu gözlətməyəsən. Növbəti dəfə görüşərik, deyir. Nəsə, Professor sonra... You can use Accio on humans, if you're so inclined. Bu kimdir? After my brother learned the summoning charm, it was constant Accio this, Accio that, cutlery flying everywhere. Quite unsafe, really. Nəsə, qardaşım deyir Accio-nu öyrənəndən sonra bütün günü Accio o tərəfə, Accio bu tərəfə eləməyə başladı. Nəsə, Accio ilə indi şeylər, kağızları zadı yığacaq öz ətrafımıza. O görə bu nə deyir bizə? Salam mələküm. Siz mənə danışmaq istəyirdiniz, qocamıq. İlk dərsin necə keçdi? Müəyyən gözləntilərin doğrultu. Əs gözləmirdim çöldəki yarışmanı. Sən bacardın, ha, deyir. Miss Onay'nın peçin odun qoyun, qəşək. Sağ ol, professor. Mən kayf tutdum döyüşdən. Miss Onay həmişə çox çətin rəqib olub. Amma son vaxtlar başı qarşıq məsələdir. Professor Weasley mənə dedi ki, sənə əlavə tapşırıqlar verim. Nəsə, sən xüsusi bir tapşırıq verəcəm bu yaxınlarda, hazır ol. Hazırlaşıram hələ ki. Vəsio, nailiyyət verdi mənə. Quest tamamlandı, sən nəsə qazandın. Salam hələ ki, mən yeni tələbəyəm, düzdür. Danışmaq istəyirdim. Samantha Dale, mən səndən tanış olmaq istəyirdim. Sən haqqında hamı danışır. Palaskat deyir. O, ümid edəm, ilk günün yaxşıdır. Göy nəsə öyrəndin, ə? I've been fortunate. Bəxtim gətirdi. Bəxtim gətirdi. Mən qardaşım William da deyir ki, heç vaxt belə şey olma, sadəlövh olma, özünə güvən öz bacarıqlarına. Professor Ronin'in tapşırıqlarını eləməliyəm deyir. Hə, davay, qırıl, mən bundan danışdırırdım mən. Yeni quest verdi mənə. Defense Against Art klasa getməliyəm. Challenge-lərimdə nəyim var başqa? Burada quest var bir dənə. Əlavə, bunu tamamladım. Bunu verdi mənə. Öpürəm. Ooo, nə qəşəkdir bu. Mən bunu istəyirəm. Bunu bildim. Questlərdən nə verdi mənə? Bu əsas quest idi. Assignment, əlaqələr, yan questlər tamamlanmış. Tamamlanmışları bir yer yığıram. Bəs deyə yeni quest var, amma yoxdur quest. Gözüyüm inventarımda, paltarım nə var mənim? Young Questlər indi açıqdır. Amma yoxdur axı Young Questlər, elə deyirsən ki, Young Quest açıqdır. Yoxdur. Geçərdə Young... Orada nəsə açıldı təzdən. Bu niyə? Nəysə, qırıl burdan. Gəl bura aç görüm. Mən indi əlcəyi dəyişə bilirəm ya yox. O əfsanəvi əlcəyi ara getdi bəs. Mən niyə götürəmirəm onu? Nəysə, bunu götürək. Nəsə, məncə bugünlük bəsdir, bugünlük bəsdir. Saçım ağardı bir anlıq. Yox, işıq imiş. Bugünlük bəsdir, artıq növbəti bölümdə davam edəcək Hogwarts-ı kəşf eləməyə və yan bölümlərlə bir yerdə əsas bölümləri keçməyə. Xatırladım ki, haradasa bir 100 saat vaxt alacaq bu oyunu keçməyə. Yəni, haradasa bir 100 bölüm rahat var, əgər bezməsəz və baxmağı dayandırmasaz. Gözüm bu kitabı səhifəsində mən çəkə bilirəm. Yox, bununla ne deyirdim? Accio, gəl bura. Qəşək. Vəsio, kitablarım məndən qaçışı yoxdur artıq. Xatırladım ki, oyun seriyasının sponsoru multistore.az onlayn mağazadır, onlayn xidmətlər satan xidmətlərə daxildir. Onlayn, belə deyim, Steam-dir, PlayStation oyunlarıdır, EA Play oyunlarıdır. Discord Nitro ala bilərsiniz, Spotify hesabları ala bilərsiniz ya da ki, abunəliyi və daha nələr. Tövsiyə edirəm ki, gözdən keçirəsiniz, videonun təsvir hissəsində mağaza var. Bundan əlavə olaraq xatırladım ki, videoya like atmağı, rəy yazmağı unutmayın, çünki kanalın inkişafına dəstək göstərmiş olursunuz. Nə qədəm çox komment, o qədəm çox aktivliyə, nə qədəm çox aktivliyə, o qədəm çox irəli düşürük. Like atmaq da həmsinin. Sağ olun, növbəti videolarda görüşənədək.